Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler relokatorundan izlənilən atmosfer proseslərinə əsasən 15 iyul saat 17 radələrində 250 kilometrlik radiuslu ərazidə yağmursuz, dəyişkən buludlu, sabit hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində mülayim cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.